İranın ilk rəsmi tapxanası 1233 Hicriyə qəmərdə Abbas Mirzənin dəsturu ilə Təbrizdə qurulmuş. Abbas Mirzənin vəliəhdlik dövranında tap sənətinin daşı rəsmi olaraq İranda qoyulur. Abbas Mirzə Təbrizin Osmani, Qərb və Rusiyaya yaxın olduğu üçün yeni bilimlərlə və texnologilərlə tanış olmuş. Bundan əlavə Təbrizli Abbas Mirzə ölkənin nizami siyasi irəlişini istəyirdi. O, Rus qabağında əl-qolu sınmış ordusunun təlimi üçün iş öncədən kitablar və ruznamələri tap edən dəstgahlara ehtiyacı var idi. Bu yüzdən Təbrizli Mirzə Zeynəlabedini tapxana qurmaq üçün məmur etmiş. İndi dediyimiz tapxanalara qədim mətbəə deyirdilər ki, ərəbi bir lüğət idi. Tanınmış Məmməd Əli Tərbiyət deyir, ölkənin ilk mətbəəsi Təbrizdə quruldu və Təbrizin dili türk olduğu üçün ərəbi mətbəəyə türkü basmaxana ləfzi işləndi. Əvvəlin basmaxana ya tapxana Təbrizdə quruldu. Sonra çoxlu türkü farsı kitablar tap oldu. Azərbaycan və Rus zəncləri Malla Muhammed Fuzulunun Leyli o Məcnunu və Fuzulunun türkü divanı dəfələrlə bu yeni tapxanada tap olmuş. Barış səsini bəyənin və paylaşın.